Hər vaxtınız xeyir olsun. Bu günləri sizinlə səhifə 166-da balıqçılar mətninin izahına birlikdə baxırıq. Mətni artıq oxumuşam, siz də oxuyun, ondan sonra keçək suallarımıza. Deyir, mətn əsasında belə bir nəticəyə gəlmək olmaz. Turab yaşca Sabirdən daha böyükdür, düzdür. Dənizə ən az 2 briqada yollanmışdı, bu da düzdür. Amma səhvə yol verməmişdilər, fikri yanlışdır. Yəni belə bir ümumiyyətcə belə bir nəticəyə gəlməyimiz doğru olmaz. Ona görə düzgün cavabımız C variantı olacaq. Əlican dayı və bundan bağlı. Balıqçılıq sahəsində təcrübəsi var idi. Aha, bu sualda müdrik olan Əlican dayıdır, bu düzdür. Yəni ki, olmayanları silək. 3-ə bax, mövsümün ən yaxşı ovuna rəhbərliyi idi. Bunu ikisinə də ortaq götürə bilmərik, düzdürmü? Ona görə 3 də silinsə qalacaq 2-4, yəni A variantı. Mətn əsasında iddia etmək olar. Balıqçıların həyatı təhlükəlidir, çətindir, yeksənəkdir, bilik tələb etmir və maraqlıdır. Ən bəsit olaraq gəlin 4-ü silək. Çünki həqiqətən də bu sahə bilik tələb edən bir sahədir. Ona görə 4 olan variantlarımızı silək. Maraqlıdırmı? Bəli, həqiqətən də maraqlıdır. Orada da gördük biz bunu. Ancaq biz bunu mətn əsasında deyə bilmərik. Mətn əsasında deyə bilərik. Təhlükəlidir, çətindir, 1-i 3-ü və yeksənəkdir. 5-i götürə bilərik. Yəni yox, üzr istəyirəm uşaqlar. Bu mətn əsasında deyirsə, bunu yox götürə bilmirik. Mətn əsasında götürməliyik. Maraqlıdır, təhlükəlidir və çətinlik hissələri götürə bilmərik. Ona görə düzgün cavabımız C variantı olacaq. Nömrələnmiş hansı cümlələrdə məcaz var? Gəlin baxaq birinci cümləmizə. Yoxdur. İkinci cümləmizə baxırıq. Pəncərənin lap qarşısında oturan Sabir hadisələri başqa uşaqlardan daha tez görürdü. Burada da yoxdur. Üçüncü cümlədə var. Mübarizəyə atılmaq. Bu məcazidir. Dördüncü cümləmizdə yoxdur. Beşinci cümləmizə baxırıq. Bir-birinin üzərinə qalxan deyil. Sanki onları udurdu. Bax, bu məcazidir. 3-5 düzgün cavabımız olacaq. Mətnin tərkib hissələri arasındakı doğru fikri müəyyən edin. Nəticə hissəsindən çıxan əsas fikir ifadə edən cümlə verilib. Gəlin baxaq. Burada nəticə hissəsi budur və bu cümlədə əsas bir fikir yoxdur. Ona görə bu variant getdi. Giriş hissədə mətndəki əsas obrazlar haqqında məlumat öyrənmək olar. Baxın uşaqlar, bu ola bilər ki, başqa bir mətndə məlumat əldə edə bilək. Amma sırf bu mətndə belə bir şey yoxdur. Əsas hissədə hadisənin nəticəsi tam şəkildə öz əksini tapır. Xeyr, bu nəticə hissəsində əks etdir. Yəni, biz öz mətnimiz üstündə baxmalıyıq. Əsas hissədə bütün obrazların xarakteri xüsusiyyətlər. Bütün obrazlar deyə bilmərik. Bu da yanlışdır. Həm giriş, həm də nəticə hissəsində hadisələrin baş verdiyi məkan. Bəli, burada söhbətin dənizdən getdiyini bilirik. Bu, həm giriş, həm də əsas hissədə verilib. Ümumi söz qrupuna daxildir. Üzərində rəqəm yazılmış hansı sözlər klasteri tamamlaya bilər? Yağış. Gəlin buradan baxaq görək, tamamlaya bilər başqa. Deməli bir də hadisə olmaz. Birinci qəsəbə olmaz. Burada bir götürə bilərik fırtınanı, küləyi götürə bilərik ki, təbiət hadisələrdir bunlar. Gəlin baxaq burada neçəni götürdük? 4-lə 5 var. Ona görə də Y variantı düzgün olacaq. Mətndə qarşısında qoyulmuş sözlərin şərhinə əsasən deməli, dairəyə verilib nə? Gəlin qayda. Dairəyə verilib 3 bucaq vətəgədi, 4 bucaq briqadadır. 3 bucaq, vətəgə, briqada və dairəyə baxaq. Mövsüm. İndi biz
bizdən bu sözləri düzgün şəkildə uyğunlaşdırmamız tələb olunur, düzdürmü? Biri mövsümə nə götürə bilərik? Hər hansısa bir fəaliyyətin icrası üçün müəyyən təbii şərait olan müddət. Birə deyini götürə bilərik. 2-yə briqada. Briqada işçi dəstəsidir. Müəyyən bir işi görmək üçün nəzərdə tutulan işçi dəstəsi. 2-yə A-nı götürərik. 3-ə də götürərik vətəgə. Vətəgə də nədir? Ay, göl və dəniz balıqlarını ovlamaq üçün sahildə yerləşən məntəqə B variantı. Atası müharibəyə gedəndən sonra Sabir təkcə Əlican dayını əsl balıqçı hesab edirdi cümləsi hansı ifadə ilə başlayan abzasa əlavə olunsa uyğun olar. Gəlin baxaq. Baba bu hissəyə əlavə eləməyimiz daha düzgün olar. Bu hissə belə havalarda. Ona görə bunu götürə bilərik. Mətndəki əsas fikri. Mətndəki əsas fikir nə idi? Birlik idi. Düzdürmü? Yəni onlar bir oldular, yolu göstərdilər, azmadılar, gəldilər, tapdılar. Və deyə bilərik ki, birlik sayəsində problemləri həll etmək olar. Və yaxud da deyə bilərik ki, el bir olsa dağ oynayar yerindən. Belə fikirləri vermək olar. Mətnin planını tutun və bu plan əsasında qısa məzmunu. Biz nə yaza bilərik? Məsələn, yaza bilərik balıqçı qəsəbəsi. Yaza bilərik tufanlı gün. Sonra balıqçıların hazırlığı. Sonra yaza bilərik balıqçıların dənizə çıxması. Sonra yaza bilərik narahatlıq. Sonra yaza bilərik qayaların qayıtması. Aha, indi biz bunu ümumi məzmununu da bu plan əsasında təbii ki yaza biləriz. Keçək digər mətnimizə. Daha doğrusu bunu saxlayayım, çox uzun olmasın video. Növbəti videoda artıq bunu izah edəcəm. Daxil olub baxa bilərsiniz. Kanalıma abunə olmağı, rəy yazmağı və dəstək olmağı unutmayın. Hələlik.